Aksuray onu qaz idarəsində işləyən vətəndaşlar aldadılaraq işdən çıxarıldıqlarını bildirərək Dost İş Mərkəzi qarşısında etiraz aksiyası keçiriblər. Deyirlər ki, rəhbərlik tərəfindən onlara 1 oktyabr tarixindən etibarən işə gəlmələri tapşırılıb və 14 oktyabrda Dost Mərkəzi tərəfindən sözü gedən idarəyə yoxlama gələrək vətəndaşların işdə olmadığını qeydə alıb. Beləliklə işdən azad ediliblər. Onlar həmçinin bildirir ki, bundan əlavə 2 aylıq maaşları da ödənilmir. Aidiyyatı qurumlara müraciətləri isə cavabsız qalıb. Təfərrüatlar video reportajda. Bizi işdən hissədən azad ediblər, çıxarırlar, hissədən demirlər, adına hissə qoymurlar. Mən özüm bilmirəm, Qarabağ veteranıyam. İşdən azad ediblər. Heç arada da işləmirəm, heç arada da gəlirim yoxdur. Ne de bize bir söz gelen yoktu ki bu budu bu. Aksuray'ın qaz dairəsində. Altı sahil nəqliyyat dairəsində. Sokağın əməkdaşlarsınız da yani belə. Heç bir açıqlama vermirlər. Adını da deyirlər ki bu onun üçün atı bu. Bu deyir dost xidmətdir. Dost xidmət deyir altı sahil nəqliyyat dairəsindəndir. Heç biri heç nə demir. 3 aydan maaş almırıq. Bizdən gəlir, deyir ki, sizə xan verilib, bir-birinin üstünü atırlar, qalırlar. Biz sizin tabeliniz bizə təqdim olunmur 2 aydır. Niyə bizim tabelimiz 2 aydır, biz işdə ola-ola təqdim olunmur? 3 aydır. Və nədir? Və mənim də heç hardan gəlirim yoxdur. Üzr istəyirəm, 2 oğlum var. Sabahlarım böyüyəcək, vətənə qulluq eləyəcək. Bəs nətər olacaq o? Nə ilə dolandırım o? Nə ilə böyüdüm o mən? Nə ilə yetişdirim boya başa çatdırım mən onu? İdarəmizin rəhbərliyi deyir ki, işə gəlməyin, bizə qərar verilib ki, onları işə qoymayın, tabel verilməsin, heç kim qol çəkməsin. Elə bir şey olar. Və biz yaxşı hardan dolanaq, niyə, niyə, kimə gedək müraciət eləyək? Belə də invalid sosial yardım kimi yardım verir də qardaşım. Niyə görə də kəsdir? 4 il 2 ay yarım mən hərbi xidmətdə olmuşam. 93-dən 96-ya qədər. Bu vətənə biz də qulluq eləmişik. Və üzr istəyirəm ifadəmə görə. 2 oğlum, 2 evladım da mənim var. Biri 8-də oxuyur, biri 5 yaşlıya gedir. Onları nə tər mən geyindirim, nə tər yola salırım, nə yedizdirim mən onları. 1 manatda bir yerdən gəlir. Bizim tapşırıblar ki, ayın 1 günündən, oktyabrın 1 günündən işə çıxmayın. Ayın 14-ü günü də, ayın 14-ü, oktyabrın 14 günündə mənə yazdı ki, Dost Mərkəzindən bizə yoxlama gəlir. Gəlib ki, siz işte bizə tapşırıb, ayın 1 günü işə çıxmayın. Sizə kim verdi o tapşırıqı? Baş dairədir. İdarənin müdiri deyib ki, bunları işə bırax. Ramil Bayramov. Ayda 80 manatla mən 2 dənə evladım, bir ailəm, 4 dənə baş üzrə nəfər dolanım. Bax, bir xahiş edirəm ki, mən bir yuxarı təşkilatlardan, prezidentimizdən bizə ayırdan işinə təmin olmaqda bizə köməklik eləsin. 3 dənə az yaşlı uşağım var, mənə də 3 az yaşlı evladım var, yəni məktəbə yollamaq var, imkanım yoxdur. Paltarlar bu 2 gündə bana bir dənə paltarlar məktəbə yollamaq imkanım yoxdur. Oktyabrın 1 günü yoxlama gəlib, 14-ü günü. Biz də, bir sənətlərə cibimdə də, biz də ayın 7-ci günü, oktyabrın 7-ci günü müraciət eləmişik ki, bizə ayın niyə görə, nə səbəb işdən çıxmışıq. Ayın 14-ü gündə yoxlama gəlib, bizə ayın 1-i tapışılıb ki, işə çıxmıyor. Mən 14-ü gün işə nətər ola bilər, hə? Mə bu oyun deməkdir, yəni bir... Bizi aldanaraq işdən çıxarırlar. Oktyabrın 1-i günü bizə xəbərdarlıq olunub ki, biz oktyabrın 1-i günü, mən Kərim Avami Zahiroğlu. Oktyabrın 1-i günü işə gəldik biz. Gəlib idarəyə daxil olanda bizə dedilər ki, bu gündən işə gəlməyin. Səbəb soruşduq, dedilər ki, seyidi, 6 sali nəqliyyat departamenti idarəsi, rəisdir, nə bilim, mavindir, bilmirəm, Ağaxan Əsədov. Ağaxan Əsədov deyib ki, seyidi, işə çıxmasın. Səbəb deyəndə dedilər ki, səbəb yoxdur, baş idarədən belə deyilib, işə gəlməsin. Ki biz də ayın 12-ci günü, oktyabrın 12-ci günü cəm şəkildə cənab prezidentimiz İlham Əliyevə, Mehriman xanıma, Dost Mərkəzinə, bir də neft şirkətini Sokarın prezidenti Rövnək Abdullayevə müraciət elədi. Cavab gəlmədi. Cavab daha doğrusu bir ay sonra gəldi ki, siz işdə olmamışsınız, olmadığı üçün siz də azad olur. Avqustdan, axırıncı avqust ayının maaşını almışıq. Avqustdan bura, oktyabrə qədər 2 ay var. Biz bizim əgər işdən xitam verilibsə, 2 ay maaşımızı niyə verilmir? Biz 2 ay müddətdə işə gəlmişik. Sonra bizə yoxlama gəldi oktyabrın 14-ü. Biz oktyabrın 1-i işə gəlmə deyirlərsə, oktyabrın 14-də aldadaraq yoxlama göndərilərsə, biz nətər işdə ola bilərik? Mən sual verdim. Oktyabrın 1-i mənə deyirlər işə gəlmə, qoymur mənə tabelə qol çəkməyə. Oktyabrın 14-də aldadaraq yoxlama arxamızda göndərir, yoxlama gəlirsə bizə deyir ki, siz işdə olmamısınız, sizə akt tərtib edir ki, sizə işə gəlməmişsiniz. Bu nə dərəcədə doğrudur? Mən sual verirəm, mən 2 oğul atasıyam, üzr istəyirəm. 2 az yaşlı evladım var, biri 4 yaşında, biri 5 yaşında, mən onu necə böyüdə bilərəm? Nə ilə dolana bilərim? Bu dövrdə, bu vəziyyətdə, bu aclıq vəziyyətində, hər şeyə bağlaşan vaxtında mən necə dolanım? İşə gəlməmişik, güya 2 ay da işə gəlməmişik biz. Ona görə tabel
göndermiyor. Boş tabi olduğu için göndermiyor. Faktik ancak oktyabrın birine kadar biz işe gelmişiz. Bize oktyabrın biri değildiğine göre işe gelmemişiz. 14'te yoklamaya gönderdiler. Biz üçte olmamışız. Yoklama işime loyabrın. Neden biz işe gelmemişiz ki? 12'si günü müracaat edememişiz ki? Bizi işe bırakmırlar. 14'te yoklamaya gönderdiler. Dost hizmeti biz işten çıkardı. Bu ne derecede doğru? Noyabrın 10 günü sen ben işime kitabı vermişsen sen. Noyabrın 10 günü benim maaşımı niye vermişsen? Ben meduzdur, fukasiyası. Ben bilmek istedim ki bize noyabrın ayın 10 günü bizim işimize kitabı verilir. Bize de sentyabr, oktyabr ayında maaş kesmeyip. Bu gösterilen sebep de ki, bir düzgün sebep değil. Deyirler ki, yine de deyirəm, bize ayın oktyabrın bir gün tapışı bir şey gelmiyor. Biz işte 14 gündə yoxlama göndərilib bura dost mərkəzindən. Bu dost mərkəzindən oktyabrın 14 gün gələn yoxlama məni burada nətər görə bilər? Mənim bugün tapşırılıbsa ki ayın bir gün mən işə gəlməyim. Rəhimov Məmməd ağa Rəhimov. Bu yəni bizi də işdən çağırdı mənə də nəsə atırlar görə. Mən siz də həmin də sorqanın mətəsi. Həmin sorqada alçayırdıyam. Aprel döyüşündə oğlum, yəni aprel döyüşündə olub Qarabağ müharibəsində də, yəni indiki vətən müharibəsində iştirak olub, göndərmişəm yəni övladımı. Mən özüm yəni işləyirdim orada. İndi mən ona görə mən göndərmişdim vətən müharibəsinə, yəni bu evladımı ki, mən indi gələnsə mən işdən çıxarıb azad eləsin aslına görə. Mən nə ilə dolanmalıyam? Mən nə ilə yəni yaşamalıyam? Bunu harada müraciət edirik? Bizim mənim özüm şəxsən hara müraciət eləmişəm, işimizə baxan yox. Kimə deyirik, hamı öz qulağı arasına vurur, yəni işimizə baxan yox. Sizdən artıqda xarş edilən bunu araşdırar. Abasın ümidi var, Oktay oğlu, Aslani Çin kəndindən. İkinci qarama dönüşündə insan, Füzuli, Cəbrail, Qubadında. Mən müharibə olanda məşqdən çanacaqlar. Döyüşdən yandan sonra zaman prezidenti tərzə yazmışam. Onun sayəsində qayıtmışam işimə, indi hal-hazırda 3 ayda maaş almıram. Sizdən xahiş edirəm ki, məhkum eləyəsiniz. Dolanışıq zəif. Əynimə paltar ala bilmirəm, valla. Yani bu qazilərdir, Qarabağ veteranlardır, bunlarla işiniz olmasın. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də ki, can sağlı. İndi xahiş edirəm ki, kömək lazımdır bizə. Mən də üzr istəyirəm, övladım ödənişdə təhsil alır. 2500 maaş ödənişi hər ilə 2500 maaş ödənişi var. Yəni mən də kəsib bir adamam, hamı kimi bu qardaşlar kimi, yəni ailə saxlayırıq, üzr istəyirəm. Ödənişini çatdıra bilmirəm. Mən ümid edirəm bu iş yerim idi ki, gedirdim kimlərsə xahiş edirdi və yaxud hər bir təşkilatdan kredit götürüb bizim çatan qədər hissə-hissə ödəyirdi. İndi qalmışam çarəsiz. Bir aydan sonra uşağın imtihanı başlayır, çox kimi ki imtihana bırakmayacaqlar ki, ödənişi ödəməmişiz. Prezident İlham Əliyev bizi işə götürüb, qəbul edib, Allah razı olsun, çox sağ olacaq. Bəs yaxşı, onun xəbərdarlığı olmadan bizi niyə işdən çıxardırlar? Özü də deyirlər ki, kimə müraciət edirsiniz, gedin eləyin. Bəs yaxşı, kimə müraciət edə biz? Kimə deyək dərdini? İşimizə də baxan yoxdur, telegramı da vurmuşuq. Belə bir şey yoxdur. 5 ildən, mən bu yaşdan sonra harada işləyirəm? 2016'dan bəri biz işləyirdik. Bu yaşdan sonra mən harada iş verirlər, mən 50 yaşım var. Onun sizə hansısa idarəyə gedirik, deyək ki, nə iş istəyirsən, sizə dair bizim işimiz yoxdur. Biz işləyirdik də gül kimi, gedirdik işimizə gəlirdik. 2016'dan bəri işləyirdik. Soğukarda her ayda maaşımızı alırdık dedi. Bu 2021'de dost hizmeti yararından sonra getdi, ne edirdiler, ne ağırlarsa bizi işten, bir aydan sonra bizi işten azad edirdiler. Arada devirip bakmıyorlar. Ben Fuad Zeynalsoy, Aksur ayında yaşayıram. Biz de bizim elə cəm option problemimiz birdir. Biz sentyabr ayından da işe gedirik. Sentyabr, indi də hal-hazırda noyabr ayıdır. Bizə zəng eləmişik dost xidmətinə, qaynar xəttinə fərqi yoxdur. Hər bir yerə zəng eləmişik. Bizə deyirlər ki, sizin müqaviləniz bir aylıqdır. Bizim heç birimizə xəbərdarlıq eləmədən bizə işdən azad edilib. İşdən azad eləmək istəyirsə, hər bir vətəndaşa xəbərdarlıq eləməlidir. Birinci şəkildə xəbərdarlıq eləməlidir. Bir. İkinci də ki, bizdə birinci Qarabağ veteranları var. İkinci Qarabağ iştirakçıları var. Onları cənab prezident biz qərar verib ki, onları işlə təmin edin. Bunlar cəmaatı işdən çıxardır. Belə olmaz, belə haqsızlıq olmaz. Cəmaat nə yeməli? Mən iki övladım var. Biz nə yeməliyik? Mən işləmirəm, bax qardaş. Bir iş yerim orada idi. 236 manat cənab prezident bizə maaş verir. Yəni bunların sosial yardım kimi. Oradakı əlimizdən Allah. Biz indi yaxşı biz necə dolanaq? Bax nətər eləyək? Filustakı deyirlər ki, işdən azadsınız. Sentyabrdan buradakı maaş da vermirlər. Deyir ki, maaş da verilməyəcək. Niyə, nə səbəbə, niyə bu işləyənlərə də xəbərdarlıq eləmirlər? Belə şey olmaz da, bu öz başınalıq başalıb gedir burada.
Bilirsiniz, cənab prezidentdən xahiş edirəm, Mehriban xanımdan xahiş edirəm, Çokarın prezidentindən xahiş edirəm ki, bizim işimizə baxsınlar. Artıq dərəcə xahiş edirəm ki, bizə köməklik eləsinlər. Bizi işimizi təmin eləsinlər. Biz acından ölməli deyirik. Biz övlad böyüdürük. Bu vətənin övladları yox. Bu müharibə iştirakçıları cənab prezident qərar verib ki, müharibə iştirakçıları işlə təmin eləsinlər. Biz işləyə-işləyə də bizi işdən azad edirlər. Belə olmaz axı. Bir aylıq müqavilə olmur. Müqavilə birlikdir. Bu Azərbaycanın hansı bölgəsində, hansı yerində var bu bir aylıq? Pilusdakı bir aylıq müqavilə olur. Biz çıxmışıq. Oxutmadan yanım olur ki, müqaviləni bizə də yəni getirib qol çəkdirirlər. Nə oxutmayıblar, nə oxumamışlar. Hər il müqavirlərini uzadırıq, oxumadan deyir, nə oxuyasın, ne sən oradan, nə başa düşəsən. Qaraş, qol oxuyum da mən buna. Deyir, yoxa səndən qabaqdan iki dənə sırada insanlar var. Biz daimi işçiyiksə, bizi əmək kitabçamız var, bizi dost xidməti əmək kitabçı ilə işə qəbul edir. Daimi işçi. Tabi ilə. Biz çıxmışıq Opskiya. Opskadan qayıdıb təzədən bizə Opska niyə verirsiniz? Bir aylıq işdə Opska olur, mən başım. Opskiya getmişik, qayıtmışıq təzədən bizə işimizə tutan verir. Hələ 2 aydır biz dost mərkəzində işləm verir. Bizə deyirlər ki, sizə Opska verilir. Bu Opskadakı qardaşın, bu bir il sənin stajın olmalıdır ki, sənə Opska düşədi. Biz 2 aydır işləyirik, bizə deyirlər ki, hə siz Opskada. Bu nə tər olur? Opska bir ayda hamıya bizdən Opskaya çıxartdılar, hamıyı bizdən çıxartdılar Opskaya. Belə və müdarə olur. Seydov Zəka, Qaraqışlı kəndində yaşayır. Biz də hamımız bir yoldaşlarına bir yerdəyik. Bizə eyni problemdir hamımızın. Heç birimiz heç yerdə əlavə işləmirik ki, əlavə dolanışımız olsun, bura ehtiyac olmaz. Hamı gözünü 236 manata tikmişdi, o da kəsdilər. Bizə xahiş edirik, bizim bu işə baxılsın. Bu işə yalnız bir cənab prezidentimiz yalnız baxa bilər ki, biz bütün qurumlara demişik ki, yəni biz işsizik də hal-hazırda. Xahiş edirik cənab prezidentimizdən ki, bu işlə bir maraqlansın, bir baxsın ki, bu insanların, əhalinin halı nətərdir də. Yəni hamımız qalmışıq pulsuz, hamıya borcumuz var, bütün dükkanlardan ərzaq aldıq, pal-paltar aldıq, uşaq da məktəbə yola saldıq. Allaha and olsun, kitabların hamısını mən pulla alamam. Bu insan da ki, birinci Qarabağ veterandır, ürəyindən əməliyyat olunub. Oktyabr ayının 12-sində əməliyyat olunub. Bülleteyindədir. Bu işçini necə çıxardı? Bülleteyində olub, hələ ki bülleteyindədir. Bülleteyində olub, işdən çıxardıblar, azad ediblər. Nə tər işdən çıxarda bilərlər bunu? Oğlumu işə götürən yoxdur. İkinci Qarabağ müharibə veteranıdır. Gəlib, hansı idarəyə, hansı təşkilata gedib iş verən yoxdur. Deyir, iş yoxdur. Özüm də birinci Qarabağ müharibə veteranıdır. İş yoxdur. 80 manat pul alıram. 80 manat pulla mən 4 adamı nətər saxlayım. 236 man pul verdilər, o da işdən azadır. Mən özüm ürək xəstəsi ola-ola, billətində ola-ola, mən işdən azad edirlər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.